Əziz abituriyentlər, bugünkü izahımız DİM 2026 çıxardığı vəsaitdə məhlullar bölməsinə aid quizlərin izahını verəcəm. Hansı ki, bizim mart ayından sürət qruplarımız başlayır. Sürət qruplarına qatılmaq istəyənlər 051 447 02 51 nömrəsini WhatsApp ilə əlaqə saxlayıb ətraflı məlumat əldə edə bilərlər. Vaxt itirmədən gəlin sualımıza başlayaq. Deməli 181 başlığı altında suallara baxaq. Deməli deyir, birinci və ikinci qrafiklərə uyğun olaraq maddələri müəyyən edin. Qrafiklərdə biz görürük ki, həll olma əmsallarının temperaturdan asılılığı var və biz bilirik ki, maye və bərk maddələr temperaturdan düz asılıdır. Məsələn, çayda qənd daha yaxşı həll olar, yoxsa soyuq suda? Təbii ki, çayda, yəni isti suda. Deməli, bərk və mayələrin həll olma əmsalı KH-ları temperaturdan düz asılıdır. Qazların isə tərs asılıdır. Bu zaman mən buradan baxacağım. Məsələn, natrium nitrat B bura uyğundur. Daha sonra natrium florid F bura uyğundur. Bu kalium sulfat. Bu da duzdur, bura uyğundur. Amma hidrogen, bromid, amoniak və kükürt 4 oksid SO2 qazı mən bura yazacağam ACY. Bu şəkildə olacaq və bizim variantımız da buna uyğun olaraq B variantı olacaq. Keçək növbəti sualımıza. Yenə ikinci nömrəli sualımızda da deyir, hansı maddələrin həll olması verilmiş qrafikə doğru uyğundur. Burada təzyiq göstərilib. Biz bilirik ki, bərk halda olan maddələrin təzyiq təsir göstərmir. Əgər təzyiq düz asılıdırsa, həll olma təzyiq ilə, deməli bizim seçəcəyimiz maddələr qaz halda olan bir maddələr olmalıdır. Baxıram ki, burada natrium xlorid var, bir də duzdur. Birin olduğu variantları silim, mənə mane olmasın. Sonra SO2, CO2, NO2 2 olan variantı götürməliyəm. Hidrogen, yodid, CO2, O2 5-i də götürə bilərəm. Daha sonra burada duzlar var. 3-də 3-ün olduğu variantları götürməsəm, cavabımız olacaq C variantı. Əgər imtahanda da siz əgər seçmə suallarını bu şəkildə variantları üstünü xətləyərək çıxsaz, imtahanda səhv etmə ehtimalınız minimuma enəcək. Gələk 3-cü sualımıza. Deyir, 40 cc-də natrium hidroksidin həll olma əmsalı buna bərabərdir, 1200-dür. 1,5 mol natrium hidroksidin üzərinə neçə qram su əlavə olunmalıdır ki, həmin temperaturda natrium hidroksid doymuş məhlul alınsın. Biz bilirik ki, doymuş məhlulun yaranması üçün mütləq şəkildə necə deyərlər, KH tapılır. Yəni, doymamış məhlula KH tapılmır. Bu zaman biz nə etməliyik? Bizə deyir ki, KH-ımız, buradan qeyd edək, KH 1200-dür. Həll olan maddəm, yəni M həll olan qələvini yazaq bura. M natrium OH 1,5 moldur. 1,5 molu mən vuraram bunun emeri 40-a, buradan alaram 60 qram. KH-ın düsturu da necədir? KH bərabər idi. Həll olan bölünsün həll edici vurulsun 1000 şəklində hesablanır. Gəlin buradan hesablayaq. KH-ımızı verib 1200 bərabərdir. Həll olan maddəm 60 qramdır. Həll edicimi bilmirəm, yəni M su yazıram. Vurulsun 1000 şəklindədir. Bu 2 sıfır ilə bu 2 sıfırı ixtisar aparsam, bu 6 ilə bunu ixtisar aparsam, burada qalar 2. Deməli, onda yazaram 2 bərabərdir. Bu 60 ixtisar getmişdi. 1 sıfır burada, 1 sıfır burada 100 bölünsün M su. Buradan da M su bərabər olar 200-ə. Daha doğrusu burada biraz yanlışlıq oldu. 2 M su bərabərdir 100-ə, M su da bərabər olur 50-yə. Və burada da 50 cavabımız olacaq C variantında. Sonra keçək 4-cü sualımıza. Deyir, hansı maddələr suda yaxşı həll olur? Natrium sulfat. Tərkibində natrium, kalium, amonium gördüyümüz hər bir duz, bilusdakı OH-lar
aktiv metala birləşdikdə suda yaxşı ayrılır olur. Amma sulfatın barium, stronsium, kalsium, gümüş, plumbum duzları çökür. Gümüş də, plumbum da xlor və digər halogenlərlə çökür. Ona görə bunu götürmürəm. Cavabımız olacaq 1, 3 və 4. Sonra növbəti 5-ci sualımız deyir, uyğunluğu müəyyən edin. Həll olma əmsalı 400-dür. Tərkibini müəyyən edin deyir. Nədə ola bilər bu? Burada qısa bir yol öyrədəcəm sizə. Həll olma əmsalı bizdə suyun 1000 olduğu hal üçün müəyyən edilir. O zaman duz bölünsün su nisbətimiz necə olacaq? Duz həmişə KH götürülür. Su da hər zaman 1000 götürülür. İndi birinciyə uyğun mənim duzumun kütləsi 400, suyumun kütləsi 1000-dir. Bunları ixtisar aparsam 2-nin 5-ə nisbətini almış olaram. İndi mən burada baxacam ki, harda 2-nin 5 nisbəti var. Buradan hamısını tapsaq, hesablasaq daha yaxşı, tez cavab alarıq. Məsələn, birincidə 2-nin 5 nisbəti olmalıdır. İkincini hesablayaq. 350 və 1000. Buradan sıfırları aparsaq, 5-ə bölsək 7-nin 20-yə nisbəti olar. Burada 7-nin 20-yə nisbəti. 500 qoysaq 3-cü üçün 500-ün 1000-ə. Burada 1-in 2-yə nisbəti alarıq. 1-in 2-yə nisbəti. İndi məncə 3-cünü tapmaq daha rahatdır. Nəyə görə? Çünki baxın, duz və suyun nisbətinə diqqətlə fikir versəz, biz ikinci yerdə su yazmışıq da 180, 363-ə deyi uyğun götürə bilərik. Sonra 250 ilə 125 1-in 2-yə nisbətdir. Buna görə AD bura uyğun gələr. Sonra 2-nin 5-ə nisbəti, məsələn, burada 2-nin 5 nisbəti ola biləcək nə var? Məsələn, 120 ilə 300 ola bilər. Bura C-ni uyğun götürə bilərik. Bir də hansı ki bu ola bilər. Bunu 5-ə vursam 300 edər. Bunu 2-yə vursam 300 edər. Ona görə burada Y uyğundur. Bir dənə 2-yə uyğun qala biləcək B oldu. Bu da bu hissəyə uyğundur. Daha tez tapmaq üçün. Sonra keçək 6-ya. Deyir, uyğunluğu müəyyən edin. Suda məhlulunun hazırlanması mümkün olan qeyri-üzvü maddə, suda məhlulunun hazırlanması mümkün olmayan üzvü maddə, suda məhlulun hazırlanması mümkün olan üzvü maddə. Deməli, hansı maddələrin biz suda məhlulunu hazırlamağımız mümkün deyil? Məsələn, Y variantı. Deyə bilərsiniz ki, niyə mümkün deyil? Çünki mən əgər kalsium hidroksidi su ilə reaksiya aparsam, orada mən, necə deyərlər, reaksiya gedir və hidrogen qazı ayrılır. Daha doğrusu hidrogen deyil, bəli, hidrogen. Mən bunu su ilə reaksiya aparsam, buradan kalsium hidroksid və hidrogen qazı ayrılır. Hansı ki, hidrogen uçub gedir. Ona görə mən bunun məhlulunu hazırlaya bilmərəm. Sonra hazırlaya bilmədiyim üçün mümkün olmayan dediyinə görə 2-yə gedəcək Y. Bir də barium oksidin məhlulunu hazırlaya bilmərəm. Niyə hazırlaya bilmərəm? Çünki barium oksidin mən su ilə reaksiya apardıqda barium hidroksid alıram. Yəni, yekunda barium hidroksid məhlulu hazırlamış oluram. Barium oksidin deyil. Yəni, bir sözlə, əgər su ilə reaksiya girirsə, həll etdiyim maddə, mən o həmin maddənin məhlulunu hazırlaya bilmərəm. Ona görə A, Y bura aiddir. Sonra hazırlamaq olar dediyi qeyri-üzvü maddə B ilə D, B və D. Hazırlamaq olar dediyi üzvü maddə isə C. Bu şəkildə 1.8.1-in quizlərini işlədik. Növbəti keçək 1.8.2 quizlərinə. Bizə deyir, həcmi 500, kütlə payı 20, sıxlığı 1.2 olan məhlulda duzun kütləsini hesablayın. Deməli, V bərabərdir 500-dürsə, bu 0.5 litrdir. Litrə çevirirəm. Kütlə payı omegada 20%-dir.
Bir də mənə sıxlıq verir. Rho bərabər 1,2, hansı ki burada millilitrləndir və mən çalışıram ki, bunu litrə çevirəndə bu eləcəkdir 1200. Mən burada nə edə bilərəm? Hansı ki, həcm ilə sıxlıqdan istifadə edərək məhlulun kütləsini tapa bilərəm. Bu zamanda M məhlul bərabərdir 0,5 vurulsun 1200 və buradan mən alıram 600. Hansı ki, bu sual qəbul imtahanı sual nümunəsidir. 600 məhlulun kütləsidir, tapdım. Məndən amma məhlulda həll olan maddənin kütləsini istədiyinə görə 600-ün 20%-ni tapmış olmalıyam. Bu da mənə verəcək 120 A variantı. Keçək ikinciyə. Məhlulun qatılığı faizlə, yəni omegası 30-dur. Məhlula əlavə edilən suyun kütlə nisbəti məhlul ilə məhlula əlavə edilən. Deməli, bu məhluldur, bu məhlula əlavə edilən sudur. Alınan məhlulun qatılığını. Deməli, bizim M1 omega 1 bərabərdir. M1 üstə gəlinsin su, omega 2 var. Hazır ki, məhlulumun kütləsi 2-dir. 2-ni vururam 30-a. Bərabər eləyirəm. 2-nin üzərinə 5 gəlinib, 3 gəlinib daha doğrusu su və omega 2 olub. Buradan 2 vuraq 30 bərabərdir 5 omega 2. Omega 2 bərabərdir. Bundan bunu ixtisar aparsam 6. Cavab eləyər 12 D variantı. Sonra gələk 3-cü sualımıza. Deyir, məhlul hazırlamaq üçün götürülmüş maddələr spirtdir 300 qram. Bir də yod götürülüb x qram, məhlulun qatılığı 40%-dir. X-i hesablayın. Omeganın düsturu ilə omega bərabərdir həll olan bölünsün ümumi məhlul vurulsun 100% ilə hesablasaq. Omeganı mənə 40 verib. 40% bərabərdir. Mənim həll olanımı bilmirəm. Yəni yodum nə qədərdir bilmirəm. Amma məhlulum 300 qram spirt ilə x qram həll olandan ibarətdir. Bura bir 100 yazıram. İxtisarlar aparsaq, 2-yə də ixtisar getsə burada 5 qalsa. Nəticədə 5x bərabərdir 600. Burada təbii ki 2 qalmışdı. Məxrəcə vurulduqda edəcəkdir 600 plus 2x. Digər tərəfə keçirsəm 3x bərabərdir 600. X də buradan bərabər olur 200 almış oluram və cavab C variantı. Növbəti 4-cü sualımıza keçəkdir. Götürülən məhlul M1 qram omega 1 faizli, məhlula əlavə edilən su M2 və alınan məhlulun qatılığı isə omega 2-dir. Hansı münasibətlər doğrudur? Bizim burada düstur yazmamıza ehtiyac var. Mən bilirəm ki, məhlula əgər su əlavə edilirsə, omega 1 omega 2-dən, yəni su əlavə edildikdən sonrakından daha böyük olmalıdır. Bir doğrudur. Bir də mənim belə bir bərabərliyim var. M1 omega 1 bərabərdir M2 omega 2-yə. Yəni məhlula əlavə edilən sunun deyil də bir sözlə bu bərabər olmalıdır. M1 plus M2 omega 2-yə və burada mən nə görürəm? Məhlulun kütləsini suya böldükdə burada yekun bunu M2 kimi götürdüyüm üçün mən M2 omega 2 şəklində yaza bilərəm. O zaman bu düstur da doğrudur. Digər 3-cü düsturumuza baxaq görək burada nə verib. Məhlulun kütləsini suyun kütləsinə bölür. Mən də yazım. Məhlul bölək su bərabərdir nəyə? Omega 2 bölək omega 1 minus omega 2-yə. Biz bu düsturu ancaq bir nümunə ilə yerinə qoyub isbat eləyə bilərik ki, belə bir şey doğruluq var. Məsələn, burada nümunələrin içərisində bayaq su əlavə edilmə var idi, səhv etmirəmsə. Məsələn, olsun ikinci. Burada məhlulun kütləsi yəqin ki, hansı məhluldur? Yekun məhlul, ümumi bir məhlul. Ümumi məhlulumuzun kütləsi nə qədərdir? 5 bölünsün nəyə? Suya 3 bərabərdir. Omega 2-miz neçə olub? Sonuncu omega 2-ni neçə aldıq? Burada bayaq 12. Omega 1 ilə omega 2 arasındakı fərq, yəni 30 ilə 12 arasındakı fərq, bu bizə verər 8, 20, daha doğrusu 18. Bunları ixtisar aparsaq, məsələn,
bunu biz bütöv məhlul yazdıq, amma ilkin məhlulun kütləsini yazsaq ki, bunlar 3 ixtisar geçsələr, burada 6 qal. Daha doğrusu 6-ya ixtisar aparsam, burada 3, burada 2 qalar. Həqiqətən də görürəm ki, bu verilən ifadə doğrudur. Onda bunu da doğru götürsəm, bu zaman cavabım olacaq 1, 2, 3. Deyə bilərsiniz ki, nəyə görə o rəqəmləri yazdım? Bir də özümüzdən başqa məhlul da yaza bilərdik. Amma mənim ilk anda ağlıma gələn burada nümunə var idi. Ona uyğun yazdım. Sonra 5-ci. Həll olan maddənin kütləsini qramla tapmağımızı istəyir. 200-ün 20%-ni tapsam, verəcək mənə 40 qram. 250-nin 10%-ni tapsam, verəcək mənə 25 qram. 150-nin 30%-ni tapsam, mənə verəcək 45 qram. 3-ə gedər A, 1-ə gedər deməli 40 Y variantı, 2-yə də gedər 25 B variantı. Sonra növbəti 6-cı sualımıza baxaq. Doymuş məhlullar verilir, bizdən KH istənilir. KH da duz bölək su vurulsun 1000 ilə hesablanır. Gətirək hər bir şey üçün yerinə qoyaq. 20-ni deməli 20-ni bölməliyəm 200-ə vurmalıyam 1000-ə. Bu 2 0 ilə bu 2 0 aparsam, bundan da bu getsə alaram 100. 100 1-ə gedəcək Y. İkinciyi hesablasam 20 bölək 50 vuraq 1000. Bu 0 ilə bunu aparsam, bundan bunu geçsə 20 qalsa 20-ni 20-yə vuradıqda 400 alaram. 2-yə gedər A. Üçüncüyü yoxlasam 30 bölünsün 200 vuraq 1000. Bu 2 0 ilə bunu götürsəm, bundan bu 5. 3 dəfə 30-u da 5-ə vursaq 150. 3-ə də gedər D. Yəni bu şəkildə. Növbəti keçək digər suallarımıza. Artıq buradakı suallar qatılıqla əlaqəlidir. Birincidə deyir, hidrogen H2SO4 məhlulu qatılığı 2-dir. Məhlulun həcmi 500-dür. Məhlulda sulfat turşusunun kütləsini tapmamızı istəyir. Bizdən C bərabərdir. Nü bölək V düsturuna əsasən nü bərabərdir CV-dən. Mən sulfat turşusunun nə edə bilərəm? Molunu tapa bilərəm. Təbii ki, bu millini litrə çevirərəm. 0,5 vursun 2. Bu da eləyər mənə 1 mol, 1 də olacaqdır 98 qram. Sonra ikinci sual. İkinci sual qəbul sualıdır. 4-cü bloklarda. Bizə deyir ki, sink nitrat, bir də alüminium nitrat var. Həcmləri V1, V2-dir. Qatılıqlar 0,3, 0,6-dır. NO3 qatılığı isə 1-ə bərabərdir. V1-in V2-ə nisbətini hesablamamı istəyir. İlk öncə gəlin biz bilirik ki, bu duzlar suda həll olan duzlardır. Suda həll olurlarsa və plusdakı bunlar çöküntü vermədiyinə görə nitrat duzudur hər ikisi də. Parçalanmayacaq. Məhlulun içərisində həll olduqları üçün dissosiasiya etmiş sayılacaqlar. Təbii ki, mən burada indi bir-bir yazıram. Düşünün ki, biz bu məhlulları qarışdırmışıq. İndi baxacağım ki, yekunda nə qədər alüminiumum var mənim. Təbii ki, alüminium 3 müsbət plus 3 mol NO3 mənfi əmələ gəlmiş olar. Mən bunların həcmini bilmirəm, amma məhlulda duzların qatılıqlarını bilirəm. Gətirib bu qatılıqları üstündə yerinə qoysam, mən bilirəm ki, bu 0,3 olsa, bu da 0,3 olacaq. Amma alınan NO3 bundan 2 dəfə artıq olduğu üçün 0,6 olar. Bunun qatılığını verib 0,6. Bu 0,6-dırsa, alüminium da 0,6 olar qatılığı, amma NO3-ün qatılığı olacaq ondan 3 dəfə artıq, 1,8. Mən deməli, bu məhlulu V1-dir, bu məhlulu V2-dir. Deməli, V1 0,6 faizli ilə V2 1,8 faizli NO3-ləri qarışdırmışam, yekunda bir qatılıqla almışam. Məhlulların qarışdırma üsulundan istifadə edərək 1-dən 0,6 çıxsam, mənə verər 0,4. 1,8-dən 1 çıxaram, mənə verər 0,8. Mənim burada əldə etdiyim həmin baxın, bu 0,8 qiyməti V1-indir, 0,4 qiyməti isə V2-nindir. Məndən də V1 bölək V2-ni istədiyinə görə 0,8-i 0,4-ə bölərəm, buradan da alaram 2 C variantını. Sonra 3-cü sualımıza baxaq. Deyir, 80% qram məhluldur, sıxlığı 0,8-dir.
Həll olan maddənin qramla miqdarı 13,8-dir, qatılıq 3-dür. Molyar kütləni, yəni duzun molyar kütləsini tapmağımı istəyir. Mənim əlimdə nə var? Deməli, burada məhlulun kütləsi var, məhlulun sıxlığı var. Məhlulun həcmini tapa bilərəm. Yəni, həcmdə rho bərabərdir m bölək v düsturundan, m bərabər olar rho v-yə. Yəni, mən daha doğrusu v-ni tapmaq istəyirəm. V bərabərdir m bölək rho düsturundan istifadə edərəm. M-im nə qədərdir? 13,8 bölərəm 0,8-ə. Mən burada bir balaca səhvlik etdim. Həll olan maddənin kütləsidir bu. Mən məhlulun kütləsini, yəni 80-i bölməliyəm. Bu zamanda bura bir 0 assam, həcmi alaram 100 millilitr. C var, V var. Mən burada nə edə bilərəm? Həll olan maddənin molunu tapa bilərəm. O zaman nü bərabərdir CV düsturundan 0,1-i vuraram 3-ə. Bu da mənə duzumun məhluldakı kütləsinin 0,3 mol olduğunu göstərər. Yəni, mən nə edərəm? 13,8 qramı, bizim belə bir düsturumuz var da, nü bərabər, m bərabərdir. Daha doğrusu, nü bərabərdir. Balaca m bölək böyük m. Biraz düstur çox getdi burada. Testə görə. Burada mən böyük m-i tapmaq istəsəm, böyük m bərabərdir. Balaca m bölək nüdən istifadə edirəm. Yəni 13,8-dən duzun kütləsini 0,3-ə bölməyə çalışaram. Buradan da duzun kütləsinə çıxar 46. Cavab B variantı. Maraqlı sualdır. Qəbul imtahanlarında, OTK-larda gələ bilər, vaxt aparan tipli olduğuna görə. 4-cü sualımıza baxaq. Deyir, götürülən məhlulun həcmi 200, qatılığı 2-dir. Buxarlandırılan suyun həcmi 40 ml-dir. Alınan məhlulun molyar qatılığını müəyyən edin. Deməli, mən bunu millilitrə çevirsəm, mənə verəcək 0,2. Bizim təbii ki, belə bir düsturumuz var. C1, V1 bərabərdir. V1 minus suyun həcmi təbii ki. C2 belə bir düsturumuz var. 0,2 vurulsun 2. Təbii ki, bunu millilitrə litrə çevirməliyəm. Bərabərdir. 200-dən 40 çıxsam mənə 160 verər. 160-ı da bölsəm 1000-ə 0,16 vurulsun x. Bilmirəm bu x nə qədərdir. X də buradan bərabər olar 0,4 bölünsün 0,16. Bu vergülü ataram. Bunun arxasına bir 0 ataram. 4'ü ixtisar keçdilər. Burada 10, burada 4. Onu da 4'ə vursam, buradan da alaram 2,5. Deməli, x-imiz 2,5 imiş. 5-ci sualımıza baxaq. 5-ci sualda bizə nə deyir? Deyir ki, 400 ml 2 molyar natrium hidroksid məhluluna 2 nə əlavə olunsa, bu hissələri artıq silirəm. 400 ml bu qədər olan məhlul 600 ml su əlavə edilsə. Edək də. Deməli, yenə eyni bu dəfə plusla olan düsturdan istifadə edəcəm. 0,4-dür təbii ki, bu 0,4 litr. 0,4 vurulsun 2 bərabərdir. Bu C-sidir. 600 ml su əlavə olunur. 600 ml su əlavə olunursa, bu 1 olacaq. Onda C2 yazaram. C2 də bərabər olmuş olacaq 0,8. Elə bir cavab B bura uyğundur. Sonra 200 ml su buxarlandırsa deyir. Yenə 0,4 vur 2. 200-ünü buxarlandırsam qalacaq 0,2. C2. Buradan da C2 bərabər olacaq. Nə qədər? 0,4 olmuş olacaq. Ya da düzgün hesablamadım. 400 ml-dən 200 ml su buxarlandırılır. 200 ml suyu buxarlandırsam, bəli, bunlar ixtisar gedəcək. C2 bərabərdir 4 olacaq. Qatılığı artacaq, ona görə C bura gedir. 200 ml 5 molyar natrium hidroksid məhlulu əlavə edilir. O zaman da düstur bu şəkildə olar. 0,4 vurulsun 2, üstə gəlinsin. 200 eləyəcək 0,2 vurulsun 5
bərabərdir. Yekunda mənim məhlulum 200 bu 400 bu eləyir 0,6, yəni millini litrə çevirəm, vururam C2-yə. Buralar təbii ki, bu C2 x vəziyyətindədir. Bu eləyəcək 0,8 üstə gəlinsin 1 bərabərdir 0,6 C2. Buradan edir 1,8 bərabər 0,6 C2-yə. Bunlar ixtisar keçsə C2 ilə bərabər olar 3-ə. Axırıncıya da 3-ə gedirdi. Keçək 6-ya. Bizə məhlullar verilib. Həll olan maddənin qramla kütləsini istəyir. Bunun qramla kütləsini tapa bilməkdən ötürü mən maddənin nü bərabərdir CV düsturundan istifadə etməliyəm. Burada olacaq 0,4 mol. Burada olacaqdır neçə mol? 0,8 mol. Burada isə edəcəkdir 0,5 mol. 0,5 mol natrium hidroksidin kütləsi yarısı qədərdir. O eləyəcək 20 qram, 1-ə gedirsə. 0,8-i 40-a vursam, bu eləyəcək vergül gedir 3,2, bura B. 0,4-ü 4-ə vursam, eləyəcək 16 qram, 1-ə də gedirdi. Sonra axırıncı ümumi tapşırıqlara gələk. Burada bu 1-dir. Birinci sual deyir, 20 cc-də 8 qram doymuş məhlulu 50 cc-yə qədər qızdırılır. Bu məhlulu doymuş hala gətirmək üçün minimum 50 qram x duzu əldə edilərsə y-i hesablayın. Deməli, mən görürəm ki, hansı məhlula, temperaturdakı məhlula baxmalıyam, 20 cc. 20 cc-də mənim həll olma əmsalıma 600 veriblər. Deməli, mənim 20 cc-dəki məhlulumun kütləsi 1600-dür. 50 cc-dəki məhlulumun kütləsi nə qədərdir bilmirəm. Amma y qədərdir. O zaman da 1000 plus y şəklində yazıram mən bunu. Mənə deyir ki, 800 qramlıq doymuş məhlula 50 cc-dəki məhlula gələnə qədər 50 qram duz əlavə edilir. Bəs mənim əlimdə olan məhlul nə qədərdir? 1600-dür. 1600-ə nə qədər duz əlavə edilməlidir ki, doymuş olsun? Təbii ki, 100 qram. Bu zaman da 100 qram əlavə edilsə, bunun üstünə 100. Bu eləyəcək 1700-lük məhlul. Bu da y istəyir bizdən. Y-də 700-dür A variantı. Bu qəbul sualı olub. Sonra ikinci. Deyir, V millilitr 5 molyar sulfat turşusu üzərinə V millilitr 2 molyar məhlul əlavə edilib x-dir. Mən görürəm həcmləri bərabərdir. Həcmləri bərabərdirsə, qatılıqlarını toplayıb ədədi orta kimi tapa bilərəm. Çünki 2 məhlul həll edilir. 5 üstə gələk 2 bölünsün 2 məhluldur. 3,5 C variantı. Sonra üçüncü sual. Qarışdırılan deyir sulfat turşusu məhlulu birincisi. C1 5-dir. V1 200-dür, C2 budur. Alınan məhlulun molyar qatılığını hesablayın. Yəni, bir sözlə C1 V1 üstə gələk C2 V2 bərabərdir. V1 plus V2 C3 düsturundan istifadə edirəm. Bunları millilitrdir, litrə çevirsək, 1000-ə bölərək. 0,2 vurulsun 5 üstə gələk. 2 vurulsun 0,3 bərabərdir. 0,2 ilə 0,3-ün cəmi 0,5 C3. Bu mənə 1 verər. Bu mənə 6 verər. 0,6 daha doğrusu. Bu da mənə 0,5 verər. C3 1,6 bərabərdir. 0,5 C3. Vergülləri atsaq C3 də bərabərdir 3,2-yə. Cavab da olacaq B variantı. Dördüncü. Məhlullar verilib mənə 200 qram 10%-li natrium hidroksid, ikinci məhlul isə 400 qram 10%-lidir. 200-ün 10%-ni tapsam, bu mənə verəcək 20 qram natrium hidroksid və 200-ün də 180 qram da su var. 400-ün 10%-ni tapsam, 40 qram natrium hidroksid var. 400-dən 40 çıxsam, 360 qram da su var. Deyir, həll olan maddənin kütləsi 20 qramdır. 20 qram 1 bura gedər. Məhlulda bu qədər su var deyirsə 3 bura gedər. Məhlulda 20 mol su var. 360-ı 18-ə bölsəm 20 mol su edir. Ona görə də mən bunu nə edirəm? Bura ortaya yazaram. Daha doğrusu
2 də bura aiddir, 3 də bura aiddir. Natrium hidroksitlə suyun mol nisbəti 1-in 9-adır. Bunu necə yaza bilərəm? Deməli, 360 bölünsün 20, 40. Bu mənə verər nə qədər? 4 ixtisar getsə. Həqiqətən natrium hidroksid 1-in 9 alaram. 20 ilə 180-i də bölsəm 1-in 9 nisbətini alaram. Deməli, onda 4 ortaya gedir. Məhlulda 0,5 mol maddə var. Yəni, natrium hidroksidin yarısı qədər, 5 də bura gedir. Təbii ki, burada artıq cavabımız nə olacaqdır? B variantı uyğundur buna. Sonra keçək 5-ci sualımıza. Deyir, sıxlığı 1,2 natrium hidroksid qatılığı budur. Omeqanı tapın. Deməli, necə tapa bilərik biz buradan? Bizim belə C bərabərdir 10 rho omega bölünsün M düsturumuz var. Buradan omeganı tapmaq istəsəm, bu zaman necə olacaqdır? Cm bölünsün 10 rhodan istifadə edə bilərəm. Gətirək C-ni yerinə qoyaq. Burada millilitrdir. Bu eləyər 1200 sıxlıq. 12 arxasında artıq 3 sıfır olmuş olur. 6-nı bura vuraram. 40-da bura gələr. Təbii ki, bu 4 ilə bunu ixtisar apararam. Bundan bu ixtisar getsə 300 qalar. 6 50-də 1 qiymətini almış olaram. Məndən nə istəyir? X müəyyən etməyini istəyir. Omeganı. Deməli, bu hesablamadan çıxmalıydı, amma niyəsə çıxmadı. Bunu başqa bir yol, bəlkə də bunu elə millilitr kimi saxlasam, 1,2 gətirib yerinə qoysam, 12 şəklində. Bununla bunu ixtisar aparsam 2, bununla da bu ixtisar getsə 20, elə 20% alırıq. Deməli, bunu qurdalamasaq, yəni çevirməsək daha yaxşıymış. Sonra 6. Deyir, eyni maddədə qarışdırılan məhlullar M1 budur. M1 omega 1 düsturundan istifadə edəcəm. M1 omega 1 üstə gəlsin. M2 omega 2 bərabərdir. M1 plus M2 omega 3. Deməli, 80 vur 40, 4 dəfə 8, 32, 2 sıfır arxasında üstə gələk 25-i vurmalıyam 160-a. Bu mənə verəcək 4000 bərabərdir. 80 ilə 160-ı toplasam, bu mənə nə qədər verər? 240 vurulsun x. Bunları toplayanda bu mənə verəcək 720 bərabərdir 240 vurulsun x. Buradan da x-i tapdıqda x çıxar 30. Elə x-imiz 30-dur. 7-ci sual. Uyğunluğu müəyyən edin. Məhlulun molar qatılığı budur, məhlulun həcmi budur. Duzun mol sayını istəyir. Yəni, nü bərabər CV düsturuna əsasən getsək, nə edə bilərik? Bizə uyğunluq verir. Biz necə eləyə bilərik C-ni tapmaq üçün? C bərabərdir, nü bölək V düsturundan istifadə etməliyik. Burada biz 1, burada 600-ü məsələn, daha doğrusu 0,36-nı 600-ə bölsək, 1, bunların hamısını yazmalıyıq. Amma burada millilitrlə olduğuna görə bu eləyəcək 0,6, 0,5, 0,3, 0,4, 0,2. Deməli, mən 0,124-ü 0,2-yə bölsəm 1,2 alaram. Ona görə bura Y gedir. Daha sonra 0,136-nı da 0,3-ə bölsəm, yəni S və Y-də burada uyğun olar. Sonra nə edə bilərəm? 0,4-ü 0,5-ə bölsəm, 5-də 4 alaram. 5-də 4 də 0,8 olduğuna görə B bura gedər. Daha sonra 0,36-nı 0,6-ya bölsəm 0,6 alaram. Ona görə A bura gedər. Qaldı sonuncu 132-ni 0,4-ə bölsəm 0,8 alaram. Ona görə D də bura gələr.
Sonunda gəldik sonuncu 3 sualımıza, situasiyalar. Deyir, təcrübə üçün götürülmüş X turşusu məhlulunun qatılığı məlum olmadığından kimyaçı onun qatılığını müəyyən etmək tapşırığı verilmişdir. O, nəm havada tüstülənən bu turşunun məhluldan 100 milli götürərək kimyəvi stəkana keçirdi. İçərisinə deyir salınmış lakmus kağızı bənövşəyi rəngə boyanana qədər üzərinə pipetlə damcı-damcı 0,5 natrium hidroksid məhlulu əlavə etdi. Bu turşunun kimyəvi formulunu müəyyən edin. Deməli, yadımızda saxlamalıyıq ki, biz açıq havada öz başına tüstülənən turşu deyirsə, bu mütləq şəkildə hidrogen xlorid turşusudur. Həmin turşudan 100 milli götürərək 100 milli. Deməli, turşunun millisi 100-dür. Molu qatılığı nə qədərdir bilmirəm. Məndən də zaten həmin turşunun qatılığını müəyyən etməyimi böyük ehtimal istəyəcək. V-si 0,1 litr. C-si bilmirəm nədir, X-dir. Amma nü bərabər C-və düsturuna əsasən bu turşunun molu olacaq 0,1 X qədər. X turşusu natrium hidroksidlə reaksiyasını istəyir. Natrium hidroksid üstə gəlinsin hidrogen xlorid buradan alınacaq. Deməli, natrium xlorid üstə gəlinsin su. Bunun da 0,5 mol bu qədər deyir, əlavə edilir. Hələ bilmirəm nə qədərdir. Mən də bilirəm ki, bunlar birin bir reaksiyaya girir. Birin bir reaksiyaya girirsə, deməli, elə bunun litri, bunun natrium hidroksidin litridir. Natrium hidroksidin qatılığı ilə bunun qatılığıdır deyirəm. Və buradan bunun qatılığını da qəbul edirəm 0,5. Eynən natrium hidroksidin də mən V-sini qəbul edirəm 0,1. C-sini də zaten özü verir 0,5. Çünki mən bunları bir-birinə vurduqda 1 almalıyam ki, bunlar tam neytrallaşsın. Deyir, lakmus kağızını bənövşəyi rəngi boyuna qədər 40 milli natrium hidroksid sərf olunarsa. Burada natrium hidroksidin özünün molunu verdiyinə görə litrini mən bunu belə yazmasam daha yaxşıdır. Lakmus kağızı bənövşəyi rəngə boyanana qədər bu qədər əlavə olunubsa, o zaman natrium hidroksidin C-si var nə qədər? 0,5. V-si var 0,4. Onda nü nə qədər olar? 0,5-i 0,04-ə vursam 0,2 almış olaram. Gətirib üzərindən yazsam 0,2 mol, əgər daha doğrusu 0,2 mol budursa, %2 deyirəm. Ola bilər, görərsiniz, səhv eləmişəm. Bu hissədə hesablamada 0,2 mol budur. Deməli, 0,2 mol da bundan olmalıdır. Bunun 0,2 mol ola bilməsi üçün C-nin neçə olması lazımdır? Gətirək, yerinə yazaq. 0,1 X bərabər 0,2. Vergüllər ixtisar keçdi. X da buradan olar 0,2. Yəni, hidrogen xloridin qatılığı 0,2-yə bərabər. Bu da bizim məhlullar bölməsinə situasiyamız.